30 aprel 2026-cı il tarixində Qərbi Azərbaycan icmasının Amasya rayon icmasında növbəti iclas keçirilmişdi. İcmanın sədri akademik Abil Məhərrəmov iclası açaraq iştirakçıları salamlayıb və gündəlikdə duran məsələləri diqqətə çatdırdı. Tədbirdə Aşır İskəndər Ağbabalının 100 illik yubileyinin keçirilməsi ilə əlaqədar növbəti müzakirələr edildi. Gündəlikdə Azərbaycan Yazıçılar Birliyinin üzvü, şair, publisist Şəmsi Qocanın 65 illik yubileyinin qeyd edilməsi haqqında məsələdə diqqətə çatdırıldı. İclasda Güllübulaq kəndindən olan Əli Əliyev 90 yaşı və Fərhad İsmailov isə 70 yaşı münasibəti ilə fəxri fərmanla təltif edildi. Mükafatları Amasya icmasının sədri Abil Məhərrəmov təqdim etdi. Daha sonra təşkilati məsələlərə baxıldı. İcmanın idarə heyətinə üzv seçilməsi ilə əlaqədar olaraq Güllübulaq kənd icmasının sədri Əliyar Mehdiyev sədr vəzifəsindən azad edilərək idarə heyətinə üzv kimi daxil edildi. Amasya icmasının sədri akademik Abil Məhərrəmovun digər sərəncamı ilə Güllübulaq kənd icmasının sədr vəzifəsinə Azərbaycan Yazıçılar Birliyinin üzvü, şair, publisist İmran Güllübulaqlı təyin edildi. İclasda əməkdar jurnalist professor Aftandil Ağbabalı, elmlər doktoru professor Aslan Bayramov, fəlsəfə doktoru Şahbaz Balakişiyev, şair Şəmsi Qoca, Qərbi Azərbaycan icmasının məsul işçisi Əhməd Rzayev, Amasya icmasının sədr müavini polkovnik Elmar Hüseynov, Aşıq Faxfur İskəndəroğlu, qabaqcıl təhsil işçisi pedaqoq Rza Elləzov, Vaqif Məhərrəmov çıxış edərək öz təkliflərini irəli sürdülər. Qeyd edək ki, tədbiri Amasya Az Media qrupu işıqlandırdı.